Fərş də bu da nümayişə qoyulur. Da fərşi vurmuyor bu da məsələn bir təlistə istəyir nümayiş qoyur apaya Tehrana ya Quma. O dedi ya mən istəyirəm satam. Bu satmaq deyil. Bu cinsi boncul eləmədir. Cinsi beyindən apaymadır. Yaxşı. Buna bir himmət istəyir, bir məsuliyyət istəyir ki, birdən məsələn bir otaq fikr ola. Biz behtərin fərşi dünyanı tolid eləyik. Pakistan və Hindistan bizdən kopi vuruyor. Yaxşı və gəlib bizim işimizi də güyənmir. Necə olur bir dənə məsələmin, bir dənə su iş, heç zadı yoxdur. Bir dənə saatı su işi ilə əslən kullən inqilab eləyir. Amma bizim bir belə daş qapıdan başqa bir mənbəyimiz var və böyüklərin mənbə fərş əbrişəmdir. Hala Təbriz cay xod ki minusda mərufdur. Əbrişəm məraqə qutb fərş əbrişəmi dünyadır. Və buna tanınmağa filana bir tədad bərnaməni cəh münsəcim eləyə və bunu intizarımız var. Ola ki görürlər videonu, paylaşasınız. Hamı bilə, hamı cəryanında ola bir səsi ola. Mərada hamı əksərən hər tayfada, hər aşinada məsələn 2 nəfər, 3 nəfər məsələn fərşdə var. Şayad koll olmuyor. Hətta əqəl bir hərəsin 10 dənə, 20 dənə var. Və buna niyazdır bir hərəkətهای əsası əncam verilə. İstədi bir hərəkət ola nəqli intiqal fərşdə. Xob, həmən post eləyə bilər nəqli intiqal fərş bir seminarهای xarici əncam verə. Ağa niyazı yoxdur ki, məsələn idarələrimiz gətiyə, məsələn van veya fərşə. Əslən qələtlərin rəvişi ki, fərşi icra olub budur bir budur. Xob niyazı yoxdur ki, bunlar əncam tapılar. Yoxsa gələ a bir 5 nəfər به عنوان nümayəndə, به عنوان əmanət furuş fərşi hayda seminar vardı. Ağa ki də oyda fərşi nümayişə qoyular. Bəli, əvail cavab verməz. Vəli ta otuya yerində çoxlu ittifaqlar düşər. Siz bir dənə cinsi Avropada gedin bir dənə cins gətir 100 dolarlıq, 2000 dolarlıq, 5000 dolarlıq. Gətir bizim bu fərşlə müqayisə elə. Əgər bu 10 heçə onu vurmasa biz heç zət bilmirik. Pəs bizim heç müşkülümüz yoxdur. Nə bafəndəmizin müşkülü var, nə tolid konəndəmizin müşkülü var. Fəqət kəmər himmət bağlamışıq. Allah deyən olsa bula vəziyyəti nə vəziyyət. Baba bu insaf deyil. Buna ata-babalar zəhmət çəkib. Mahəsəli bu iş gəlib bu cür olubdur. Buna himmət istəyir. Behtərin fərşi dünyanı məsələn gəlir zəlilanı tərin به قول məruf پایین tərin qiyməti ilə ba xahiş təmənna mən ölüm sən Allahla. Yaxşı bu pəs bir tədad bərnamələr var ki vaqəən باید ayrı bir didgahla baxaq. Bu ünvan rezümə cəm kərdən olmayaq. Bu ünvan ağa məsələmin sabahın fikrini olmayaq. Və bizim hanı belə müddət bərnamələrimiz? Şeyx gələ qapımızdan fərş ala. Besərf olsa, sərf eləsə gələcək. Və sərfi də eləyir. Biz çox kutahlıq eləmişik. Əvvəlin mərhələ və iradə bu olar ki, cinsimizi mətrəh eləyə. Ata-babamız mətrəh eləyib, yetiyib bu bəxşə. İndi şayad deyəndə fərşi İranı, şayad deyilməyə məraqət ya məsələn ayrı Təbriz məsələn deyəm. Vəli məsələn bunu bu şəraitdə apaysaq indi bir qozinə ruyu miz vardı. Sabah bu beyindən getsə heç zət yoxdur. Olacaq dəryaçı Urmiyə tozu dolacaq hamımızın gözümüzə.